Gəncə şəhərində yağış suları ciddi fəsadlara yol açıb. Bugün TV-nin yerli bürosunun məlumatına görə ötən gecə yağan güclü yağışdan sonra gələn sel suları şəhərin Bayan küçəsi 10A ünvanında Cahangir Əliyevə məxsus evin barısını yuyub və tamamilə uçurub. İlkin məlumata görə barının altında 6 baş xırdı buynuzlu heyvan, o cümlədən 15 ev quşu tələf olub. Evə ciddi ziyan dəyib. Bundan əlavə, qonşuluqda olan evlərin divarları çatlayıb. Həmçinin sel suları sözü gedən küçədə asfalt örtüyünü sıradan çıxarıb. Faktla bağlı araştırma aparılır. Sevindir Fətəliyev, Bugün TV.